110 min manata Saray qəsəbəsində 4 otaqlı ev satışa çıxarıldı. Yerləşdiyi ərazi də Saray postundan girən kimi Karvan Marketin üzbəyi solda. Yoldan, əsas yoldan cəmi 50 metr, 60 metr məsafəsi olar olmaz. 4 otaqlı evdir, qoşadaş kubiklə tikili, fundamentli kəmərli evdir. 110 mindən qəti narahat olmayın. Gəlin buraya ev sahibi yaxşı endirim eləyəcək. Yaxşı yəni necə? Güc çatan endirim eləyəcək ki, siz bu qalan işləri görəsiniz. Bax, görün nə qəşəng hasar qırağı güllər əkilib. Tarsovka emusiyada hasar. Evin özü, şəbəkə pəncərə, hətta 2 dənə də buraya qəşəng dibçək qoyublar. Bu da bizim darvazamızdır, girişi, bu da mərkəz kanalizasiyanın trapıdır. Hasarların, bax bu qıraqlarında bütün ev qarşı hamısı sokoldur. Bax belə, sokol qaban çıxırılır, görürsünüz. Evin bu tərəfində də ara məsafəsi var, sol tərəfində, arxada da ara məsafəsi var. Necə daş kürsülüdür? 8 daş kürsülü evdir. Bu da evin padvalıdır. Gələndə görəcəksiniz, beton stəşqə olub, indi burada mən görsənir. Atmaları gözü stayata qədər qoyulub ki, pol yaxşı möhkəm olsun. Bu da kombinin yeridir. Atmosferi nə qədər yoxlayıblar ki, su buraxır. Bir də izah burada da ara məsafəsi var, arxada da ara məsafəsi var. Bax, görürsünüz, çox qəşəng səlqəli sahmanlı evdir. Həyəti də böyüdür, bax. Yerləşmə yeri bir də izah edirəm. Saray postundan saraya girən kimi Karvan Market qalır solda. Bu evdə sağdadır. 60 metr, 50 metr məsafəsi var. Bax, bu pilləkənlərlə buradan qalxırıq evimizin içərisinə. Buradan krişə çıxmaq üçün yerində göstərin zəhmət olmasa. Ay maşallah, bax bu evdir. Bax bu ev. Ümumilikdə 4 otaqlı evdir. Bax belə bir koridordur. Girəcəkdə belə bir güzgüsü var. Üstündə 2 dənə bura işıqları var. Kondisionerin yeri, bütün hücətlər hamısı adliyyəni oradan ayrılıb. Qəşəng evdir. Mütləq gəlin bu evə baxın. Qonaq otağına baxın hələ. Bax bu zalıdır, görürsünüz. TV stenddə görün nə qəşəng yer ayrılıb. Bir dənə TV stendi göstərək. Şəbəkə pəncərədir. Ortasında bax belə açılan pəncərədir, görürsünüz. Radiatorların yeri hamısı qoyulub. Bir də izləyirəm, TV stendin yeridir. Burada da belə xüsusi şkaflar yığılıb. Gələndə inşallah canlı hamısını görəcəksiniz. Bir dənə mətbəxə burada baxaq. Bax bu mətbəxidir. Mətbəxin bir dənə genişliyinə diqqətlə fikir verin. Yeri isti poldur. Mebel arası keramikası qurulub. Aspiratorun yeri bütün nöqtələrə qədər qoyulub. Bu da zaldakı kimi şəbəkə pəncərədir. Ortadan belə pəncərə özü açılır. Bax diqqətlə baxın, mətbəx isti poldur. Otaqlar amma radiatordur. Gözü radiatorun yerləri qoyulub. Qonaq otağını göstərdim, mətbəxi göstərdim. İndi sanitar bokslarına baxın. Baxın, bax asma tavanla, tavanın bir dənə göstərin, bax görürsünüz. Burada isti poldur. İndi yataq otaqlarına baxaq. Bu bir yataq otağıdır. Bax bu da xüsusi ayrılıb işıqlarla. Gələndə inşallah bunların hamısını diqqətlə ev sahibləri özü sizə dərindən izah edəcək. Nəyi var, nəyi yoxdur. Bu böyük yataq otağıdır. Görürsünüz nə boydadır. Böyük yataq otağıdır. Burada da işıqlar var. Hətta kondisionerin yerinə qədər burada şunuru atılıb, hazır vəziyyətdədir. 4 otaqlı evdir Saray qəsəbəsində 110 min manatadır. Qiymətində endirim olunacaq. Mütləq gəlin bu evə baxın. Bu da o otaqlara nisbətən biraz balaca uşaq yataq otağıdır. Otaqları görürsünüz, hamısı radiatorlardır. Amma mətbəxlə tamam tualet isti poldur. Bir də izah edirəm, deməli, Saray qəsəbəsində, Saray postundan saraya girəndə, Karvan Marketdən üzbəüz, yoldan 50 metr, 60 metr, əsas yoldan, bax bu Sumqayıt, Kırdalan maşınları keçən, avtobuslar keçən yoldan 50-60 metr məsafədədir. Evin kupçası da var, torpağın kupçası da var, yəni paket kupçadır, alar-almaz birbaşa qeybiyyətə düşə biləcəyiz bir evdir. Qiymətindən narahat olmayın. Gəlin evə baxın, xoşunuz gəlirsə, ev yiyəsinin özü ilə danışın, qiymətində yaxşı endirim eləsin. Sağ olun.